Milliyyətçi Hərəkət Partiyasının lideri Dövlət Baxçəli ölkə ocaqlarına Azərbaycanın işğaldan azad edilmiş tarixi Şuşa şəhərində Üzeyir Hacıbəyli adına orta məktəb binası tikdirməyə tapşırdı. MHP lideri Dövlət Baxçəlinin Twitterdə verdiyi açıqlama belədir. Keçən ilə damğasını vuran və milli qəlbləri sevinclə boğan Qarabağ zəfəri Türk millətinin son illərdəki ən şanlı və epik uğurlarından biridir. Bu çərçivədə Qarabağın Azərbaycanın əbədi vətəni olduğu qeyd edildi və əsarət zəncirləri qırıldı. Qarabağın təməl daşı səviyyəsində olan Şuşanın azad edilməsi 8 noyabr 2020-ci ildə zülmün müqavimətini qırdı və terrorçu dövlət Ermənistanın şikəst xəyallarını məhv etdi. Strateji yerləşməsindən əlavə Şuşa elə bir məkandır ki, Türk mədəniyyətinin və tarixinin simvolu sayılır. Azərbaycan bədii və intellektual həyatının mənbələrindən biri olan Şuşanın inkişafı və burada yaşayan Türk uşaqlarının gələcəyi mənəvi məsuliyyətimizdir. Xüsusilə də bu qədim Türk şəhərinin təhsil həyatına dəstək vermək, laqeyd qalmamaq borcumuzdur. Prezidentimiz cənab Rəcəb Tayyip Erdoğanın və Azərbaycan Prezidenti cənab İlham Əliyevin icazəsi olarsa, məqsədimiz şəxsi göstərişim əsasında ülkə ocaqları Təhsil və Mədəniyyət Fondu tərəfindən Şuşada orta məktəb binası inşa etməkdir. Bu mövzuda sahib olduğumuz bütün imkanlar dərhal səfərbər ediləcəkdir.